But çanaq oynağı artikulyatik koksiyadlanır. Çanaq sümüyündəki sirkek əsasının aypara oynaq səti ilə but sümüyünün başının birləşməsindən əmələ gəlir. Oynaq sətləri inkonkurentdir. Sirkek əsasının ətrafında qırdaqdan təşkil olunmuş sirkek əsası dodağı və oynaq dodağı labrum acetabuli yerləşir. Oynaq dodağı oynaq çalasını bir qədər də dərindəşdirir və oynağı konkurentləşdirir. Sirkik əsası oyması üzərindən sirkik əsasının köndələn bağı, ligamentum transversum acetabuli keçir. Butçanaq oynağının kapsulu sirkik əsasının xarici səthindən və köndələn bağından başlayıb butçunun boynuna bağlanır. Oynaq boşluğunda butçunun başı bağ, ligamentum capitis femuris iləşir. Bu bağ 2.5 sm uzunluğunda olub sirkik əsası çuxuru və sirkik əsasının köndələn bağından başlayır kaput sümü başı çuxurcuqna bağlanır. Buçmü başı bağı oynaqdır, iksasiyidir. Eyni zamanda qan damarları vasitəsi ilə buçmü başını qidalandırır. Odur ki, zədələnmələr zamanı bu bağ qırılsam, buçmü başının qidalanması pozular və nekroz baş verə bilər. Oynaq kapsulu bir neçə bağ vasitəsi ilə möhkəmlənir. Qaltça bud bağı, ligamentum iliopimorali, bubaq Oynaq tapudun açmam eləcə də içəri hərəllənmə hərəkətlərini tormozlayır. Qasıq bud pağı, ligamentum pubopemorale, pubak budun uzaqlaşma və dairə hərəllənmə hərəkətlərini məhdudlaşdırır. Otraq bud pağı, ligamentum ischiopemorale, budun yaxınlaşma və içəri hərəllənmə hərəkətlərini azaldır. Və dairəvi mntəqə, zona obticularis, bud çanaq oynağı formaca körəbi oynaqların kəssə bənzər növündəndir ev çoxludur. Üfüqi frontal ox ətrafında bükmə və açma, üfüqi sagittal ox ətrafında yaxınlaşdırma və uzaqlaşdırma, şaquli ox ətrafında isə hərlənmə hərəkətləri mümkündür.